Bugün paytaxtın mərkəzində həyəcanlı anlar yaşanıb. 6 nəfər tikilməkdə olan 15 mərtəbəli binanın damına çıxaraq canına qıyacaqlarını bildiriblər. Onların tikintinin fəhlələri olduqları məlum olub. Bəs bu addım atmalarına səbəb nədir? Bu və digər qaranlıq qalan suallara əməkdaşımız Ruslan Eldaroğlunun materialında cavab axtaraq. Paytaxtı yeniden intihara cəhd qeydə alınıb, amma bu dəfə fərqli şəkildə. Fərq isə intihar edənlərin sayının çox, məkanın yaşayış binası olmasıdır. Yasamal rayonu Süleyman Tağzadə küçəsində inşası davam edən 12 mərtəbəli binaya çıxan 5-6 nəfərin intihar etmək istəyi barədə yayılan məlumat aləmi bir-birinə vurub. Hadisə yerinə Yasamal rayon polis idarəsinin və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb edilib. Ərazi xüsusi nəzarətə götürüldükdən sonra həmin şəxslərlə danışıqlara və onların xilas edilməsi əməliyyatına başlandı. Məlum oldu ki, intihara cəhd edən 6 nəfər həmin binada fəhləli edən şəxslərdir. Buna səbəb isə onların bir neçə aydır ki, əmək haqlarını ala bilməməsidir. Aparılan psixoloji danışıqlardan sonra xilas edicilər onları bu fikirdən daşındıra bildilər. Məlum oldu ki, həmin şəxslər Ceyhun və Sərxan Məmmədov qardaşları, Bağırov Şamir Məhərrəmoğlu və onun qardaşı Vüqar, Əli Vaqil İbrahimoğlu və Salahov Həsrət Mustafaoğlu. Daha sonra onlar izahatın alınması üçün Yasamal rayon polis idarəsinin 26-cı polis bölməsinə aparıldı. Faktla bağlı isə araşdırmalara başlanıb.